Mərkəzi Seçki Komissiyası katibi Mikayıl Rəhimov, Ali Məhkəmənin hakimi, Şəki Apellyasiya Məhkəməsinin sədri, Mərkəzi Seçki Komissiyasının üzvü və region üzrə 17 dairə Seçki Komissiyası sədrinin iştirakı ilə keçirilən seminarda əsas məqsəd seçki mübahisələrinin həlli ilə bağlı dairə seçki komissiyalarının məlumatının artırılması və bu istiqamətdə atılan addımların səmərəliliyinin artırılmasıdır. Tədbirdə Mərkəzi Seçki Komissiyası, Ali Məhkəmə və Şəki Apellyasiya Məhkəməsinin təmsilçiləri vətəndaşların seçki hüquqlarının pozulması ilə əlaqədar şikayət və müraciətlərin verilməsi və onların araşdırılması qaydası, seçki hüquqlarının müdafiəsi ilə bağlı qanunvericiliyin məhkəmələr tərəfindən tətbiqi təcrübəsi və məhkəmədə seçki hüquqlarının müdafiəsi ilə bağlı işlər üzrə icraat mövzularında məruzələr olunub və təqdimatlar keçirilib. Sonda seçki mübahisələrinin həlli ilə bağlı müxtəlif mövzular ətrafında müzakirələr aparılıb, iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Maarifləndirmə tədbirləri seçki hüquqların pozulmasına bağlı məhkəmələrdə araşdırmaların aparılmasını əhatə edən bir mövzudur. Mövzu ilə bağlı artıq biz iki maarifləndirmə tədbirləri regionlarda keçirmişik. Bakı şəhərində, Gəncə şəhərində və növbəti Şəki şəhərində keçirdirik və daha iki regionda belə bir tədbirin keçirilməsi planlaşdırılır. Elvin Qudratov, Rəhman Həkimzadə, Dünya TV.